8000 ola. Ama patanda tərəfdən klient götürdüm. Günəşli aparam da 8 noyabr prospekti ilə gəyirəm Rabolç tərəfinə. Qaqaş bir dənə oturdu arxaya. Qaqaş arxamda oturub sola keçir, sağa keçir, qol altına açır, əlini qoyur, siqaret yandırır. Qaqaşa hər şey icazə vermişəm də. Bir dənə qalıbçı s**da. Vırnıxır qaqaş belə öldürür özü. Görürəm nəsə o da öldü. Dedim ola bu nədir, nə olub bu s**da. Ay xala oğlu tez sür, qurban tez sür, tez sür, tez sür. Dedim mənə qaqaş sürücü radara mənə girəcək də. Tez sür ki sürücəm də, bir dənə açılsın, yolda probka da. Qurbanım sənə tez sür, tez sür, tez sür, qaqaş tez kesildi. Ama bir dənə iyi gəldi maşın ha, mənə peçim xərəbdi. Bıraxan yeri var, arada bir hava çəkir deyə, peçdən biraz o s**sın iyi gəldi. Dedim yəqin peçin iyidir. Gördüm yox, o da gülək, bu peçin iyidir. Sən demə qaqaş şişdi tumanına, süd içib, c**, seli bıraxdı tumanına. Ay bilə, maşından bir dənə poxu iyi gəlir. Dedim ay xalı oğlu, ney nədin sən ha? Saxladın mı onun üçün? Ayağından tökülür pox. Düşdüm aşağı, dedim ay xalı oğlu, ne şişdin deyəm, qaqaş sən mənim maşınma. Mənə belə qardaşım sən üzürlü sayı, dil istəmədən oldu. Dedim, baxdım bir iki dağa, dedim, yox. Hələ istəyər, istərdim maşına da, mən neyim, safizə taparım. Dedim, qaqaş sən, yeri tapmadın sütmə ya. 22-23 manat pulu var idi, 20 manat aldım, 3 manat da saxladım özünə. Çıxdım. 4 tane şişə aşağı gezirəm, oğret zaman elə bilir ki, kayıftız adam, soğuk, bu soğuk deyə, maşından poxunu iyi gedmir, qaqaşı.